Ölkə ərazisində elan edilən xüsusi karantin rejiminin müxtəlif yollarla pozulması hallarına qarşı Daxili İşlər Nazirliyi tərəfindən məqsəd yönlü tədbirlər davam etdirilir. Belə ki, Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti əməliyyat nəticəsində Şəki şəhər sakini Orxan Ələkbərovun karantin rejimi ilə bağlı polis postlarına təqdim olunması və sərbəst hərəkət etmək istəyən ayrı-ayrı şəxslərə direktoru olduğu faktiki heç bir fəaliyyət göstərməyən West Corporation MMC'nin adından arayışların hər birini 60-100 manata satdığı aşkar edilib. Araşdırma zamanı müəyyən olunmuşdur ki, adı çəkilən şəxs özü də daxil olmaqla 18 vətəndaşı icazə EGOVAS portalında qeydiyyatdan keçirib, həmin şəxslərin adına saxta əmək müqavilələri tərtib edib. Bununla da Orxan Ələkbərov, arayış satdığı şəxslərin xüsusi karantin qaydalarının tələblərini pozaraq sərbəst hərəkət etməsinə şərait yaradıb. Qeyd edilən faktla bağlı baş idarədə zəruri istintaq hərəkətləri və əməliyyat tədbirləri davam etdirilir. Orxan Ələkbərov və digər şəxslər saxlanılaraq məsuliyyətə cəlb olunublar.